Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən milli şirniyyatımız olan Qarabağ çətəsi hazırlayacağam. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyib yaxınlarınızda paylaşın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir hazırlayacağım qabın içərisinə 1 stəkan isti süd, 100 qram çərəyağı əlavə edib birlikdə qarışdırıram yağ əriyincəyə dək. Üzərinə 1 yemək qaşığı quru maya, 1 yemək qaşığı vanil, 1 stəkandan 2 barmaq aşağı şəkər tozu əlavə edib təkrar qarışdırıram. Yarım çay qaşığından az duz, 1 çay qaşığı sarı kök və 1 bütün bir də yumurtanın 1 ədəd ağını əlavə edib təkrar qarışdırıram. Qarışdırıb bitirdikdən sonra öncədən ələdiyim 1 kiloqram unu əlavə edib yoğurmağa başlayıram xəmiri. Xəmiri yoğurub bitirdikdən sonra üzərini streç klonka ilə bağlayıb 2 saat mayalandıracağım. Xəmir mayalanıncaya dək içlik hazırlayıram. İçlik üçün 100 qram çərə yağı və 1 stəkandan 2 barmaq aşağı şəkər tozu əlavə edib yağla birlikdə qarışdırıram. Şəkər tozunu yağla birlikdə yaxşı qarışdırdım. Üzərinə 1 çay qaşığı vanil, 1 çay qaşığı sarı kök və 1 stəkan un əlavə edib əlimlə quma çalına gətirəcəm. Mən umacı hazırlayıb bitirdim. Umacı bir kənarda gözlədirəm. Xəmirim də mayalandı. Xəmiri masanın üzərinə əlavə edib rulon şəklinə gətirəcəm. Xəmiri rulon şəklinə gətirdim. İndi isə 7 ədəd kündələr kəsirəm. Xəmiri hissələrə böldükdən sonra yuvarlaq kündələr halına gətirəcəm və üzərini streç klonka ilə bağlayıb 5 dəqiqə dinləndirəcəm xəmiri.
gündələri 5 dəqiqə dinləndirdikdən sonra yaymağa başlayıram. Çox böyük ölçüdə yaymayacağam. Un səpəyə də ehtiyac yoxdur. Gördüyünüz kimi xəmir yağlı olduğu üçün yapışmır. Xəmiri bu ölçüdə yaydıqdan sonra üzərinə 2 yemək qaşığı içlik əlavə edib xəmirin kənar hissələrini bağlamağa başlayıram. Xəmirin kənar hissələrini tutub yapışdırıb kündə halına gətirəcəm təkrar. Xəmiri təkrar kündə halına gətirdikdən sonra əlimlə basıb yaymağa başlayıram. Xəmiri genişləndirmək lazımdır. Hazırladığım xəmirləri soba listinin içərisinə yağlı kağız sərib soba listinə yerləşdirdim. Üzəri üçün ayırdığım bir ədəd yumurtanın sarısının üzərinə 1 çay qaşığı sarı kök, 1 yemək qaşığı süd əlavə edib qarışdırıram. Yumurta sarısını hazırladığım xəmirlərin üzərinə yaxşı çəkirəm hər tərəfinə. Yumurta sarısını çəkib bitirdikdən sonra 5 dəqiqə xəmiri gözlətmək lazımdır ki, üzərində olan yumurta sarısı qurusun. Bu zaman üzərinə çəkdiyimiz naxışlar daha yaxşı qalacaq. Xəmirlərin üzərinə naxış çəkib bitirdikdən sonra öncədən isitdiyim 180 dərəcəli sobada 30 dəqiqəyə bişirəcəm. Mənim kətələrim artıq hazırdır. Çox gözəl, çox mükəmməl alındı. Görünüşü qədər dadı da gözəldir. Ətri bütün evi bürüyübdür. Hər kəs hazırlasın. Əminəm ki, hazırlayanlar heç də peşman olmayacaqlar. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub, zil butonunu aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.